Burada demek ki Babil sürgünü döneminde Yahudiler bir Babil kültürüyle tanış olur, daha sonra Fars kültürüyle tanış olur ve bu cür geri kaydır. Ve daha sonraki dönemde Yahudiler yeniden Roma sürgününe məruz kalır. Ve burada da demek ki Yahudiler Roma kültürüyle karşılaşır. Bütün bunları niye danışıram? Gəlin biz Musa ve xalqının Misirden çıkışına baxaq. Biz Tövrat mətnlərinə sadiq qalası olsaq, 12 möcüzə əsasında Yahudilərin Misirdən çıxdığını görürük. Daha sonra dəniz ayrılaraq Yahudilər keçir, Firon və onun ordusu suya qərq olur. Bütün bunlardan sonra Musa peyğəmbər Sina dağında Tanrı ilə əhdləşmək üçün yuxarı çıxır, dağa çıxır. Lakin geri gəldikdə nə görür? Geri gəldikdə görür ki, Yahudilərin bir hissəsi qızıl toplayaraq bir buzov heykəli düzəldir. Qurana görə bu, Samir ilə əlaqələndirilir. Lakin məsələ bu deyil. Məsələ burdadır ki, demək ki, həmin o Yahudi xalqı bu qədər möcüzə görməsi qarşılığında yenidən bir buzov heykəlinə ehtiyac duyur. Bəs bu buzov nədir? Biz artıq Bog-Buğa kültündən danışdıq. Və bu kült bir çox coğrafyada fərqli formada sapdırılmışdı, azmışdı. Yəni, qədim insanlar üçün buğa, Bog tanrısını ifadə edirdisə, zamanla buğa ayrıca müstəqil bir tanrını ifadə etdiyini görürük. Və biz Bal tanrısı haqqında danışdıqda qeyd etdik ki, onun əsas iki simvolu, iki simgəsi var. Bunlardan biri ay idi, digəri isə buğa idi. Və bunun üzərinə düşünə bilərik ki, həmin bu buğa elə həmin Bal tanrısını təmsil edir. Düşünürsünüzmü? Bunlar Misirdə bu qədər möcüzə görərək Misirdən çıxır, su ayrılır, suyu keçirlər, Peyğəmbər dağa çıxır. Bunlar ardından yenidən həmin qızıldan düzəldilmiş buzoya, buğaya, Bal tanrısına tapınmaq istəyir. Biz eyni ilə həmin buğanın Misirdə də olduqca vacib bir dini ritual vasitəsi olduğunu bilirik. Biz Osiris'a buğa qurban edildiğini bilirik. Osiris'in əsasən paralelliyində bir buğa ilə rəsm edildiğini bilirik. Eyni ilə Osiris'in xanımı və bacısı olan Isis'ə buğa qurban edildiğini bilirik. Və biz Misir heroqliflərində, heykəllərində tapınılan, ibadət olunan buğa rəsminin, heykəlinin olduğunu bilirik. Və bu kült, demək ki, Musanın bu qədər təbliğatından sonra bir nəticə baş vermir. Yahudilərin bir qismi, ən az bir qismi həmin qızıldan buğanı düzəldib ona ibadət edir. Bütün bunları niyə deyirəm? Məsələ yenə deyirəm, din və ya dinsizlik deyil. Məsələ nədir? Əgər sən qızıldan bir buzov düzəldəcəksənsə, bu bir adamdan alınan qızıl ilə ola bilməz, iki adamdan alınmış qızıl ilə ola bilməz, üç adam, on adam, yüz adamdan alınmış qızıl ilə ola bilməz. Artıq rəqəm verib verməməyin bir əhəmiyyəti yoxdur. Biz Qurana əsasən, Tövrətə əsasən doğru nəticəyə gəlməyə çalışırıq. Yəni, bizim buradakı əsas qaynağımız nədir? Tövrət və Quran. Əgər bunları doğru hesab ediriksə və ya bu mətni oxuyuruqsa, bu mətindən çıxartdığımız nəticə artıq sən dinsizsən, dinsizsən, özün bilərsən. Biz bu mətnlər əsasında çıxartdığımız nəticə budur. Demək ki, Yahudilərin böyük bir hissəsi bir araya gələrək qızıl toplayır və buğa düzəldir. Niyə düzəldir? Ona tapınmaq üçün düzəldir. Bu isə deməkdir ki, yəni sənin yaşadığın o kültür ki var, o sənin canından, qanından, təfəkküründən bir anda çıxmır və ya ümumiyyətlə çıxmır. Bu məsələnin digər tərəfidir. Amma biz ümumilikdə nəyi müəyyənləşdiririk? Demək ki, Yahudilər daha əvvəl də Finik, Kənan bölgəsindəki bal kültünün olduğunu bilir. Eyni ilə Misirdə bir buğa kültünün olduğunu bilir və Musa yanında ola-ola cəmi 40 gün kənara getdikdə o kültürdən kənarlaşmadığını, uzaqlaşmadığını görürük. Və indi bunun üstünə düşünün ki, daha sonra Yahudilər yenidən gəlir və Kənan bölgəsində yaşayır. Burada yenidən bal kültürünü görür. Daha sonra Babil sürgünü ilə, Babillərlə tanışır, Babil kültürünü görür. Daha sonra Babillərə qələbə qazanan Fars kültürünü görür, dinini görür. Daha sonra Roma kültürünü görür. Roma kültürü vasitəsilə Yunan kültürünü görür. Və demək ki, burada gördükləri
din, inanç, medeniyet onlara təsir edəcəkdir. Artıq nə qədər təsir edir? Etməməsini biz düşünməliyik. Lakin məsələ yalnız düşünməkdən getmir. Biz buradakı müəyyən izləri görməliyik ki, əslində dediklərimizin mahiyyətini açaq. Bəs bunu necə edə bilərik?